Bakı Maşın Bazarı yayımının baş sponsoru Vüsal Autexos. Hər növ avtomobillərə yüksək keyfiyyətli səs boğucu sistemləri, katalizatorlar, avtomobil TV izləyicilərinə xüsusi endirimlər. Avtomobilinizin səsini bizə etibar edin. Vüsal Autexos. Həftənin bazar günü və Avtomobil TV komandası Otomoto ilə bərabər bugün Bakı Badamdart maşın bazarındadır. Gəlmişik yenə də bazarı canlandırmağa, neynəməyə, talçok verməyə. Bir malı təkan verməyə. Təkan verməyə, bəli. Çünki geçen həftə gördük, biz sönüklükdür, nə bilim. Şamil bəy. Hər an öz bərəkəti var. Bəli, bəli. İşlərin avand eləsin. Amma yenə də Avtomobil TV komandası hamı tanıyır, şükür Allah. Bəli, meydanı. Bugün meydanı bıraxaq, gəlirlər Eybrüc'dən. Bugün meydanı bıraxaq profesionallara, yəni bizə. Siz meydanı bıraxın bizə, Otomotoya, Avtomobil TV'ye, biz necə lazımdır? Bakı bazarını, Sumqayıdı, Göyçay, ürəyiniz hər an istədir, canlandıracaq. O da ki, hərəftənin bazar günü bizi Bakı bazarı, Sumqayıdda. Beşinci gün isə mütləq şəkildə Göyçay maşın bazarında gözləyin. İnşallah beşinci gün Göyçay'da Avtomobil TV komandası. Rəsmi maşın bazarı çəkilişi komandamız Göyçayda olacaq. Maşın almaq istəyənlər, satmaq istəyənlər. Gəlin, gəlin ki sizin maşınınızı 50 min, 100 min insan görsün. Bizdən Chevrolet Cruze markalı avtomobil axtaranlar üçün burada bir Chevrolet Cruze-umuz var. Maşın qara rəngli üzərində gördüyünüz kimi Bakı nömrəsi var. İndi maşın haqqında ətraflı məlumatı sahibindən öyrənəcəyik, amma öyrənməzdən əvvəl ümumi olaraq gördüklərimi sizə şərh edeyim. Deməli, RS paketdə yəqin ki, ya LT RS-də ya da LTZ-də indi baxırıq maşın arxa hissəsinə. Maşın LTZ RS paketdir, yəni bizim o full salon dediyimiz maşınlandır. İndi maşına yaxından baxırıq, lüku var. Güzgülərin avtomatik idarə olunmasıdır, səs sistemidir, multiroldur, avtomat karobka, dəri salon maşında var. 2014-cü ildə 1.4 motordur, LTZ, RST, probeginə qədərdir hal-hazırda maşında. Hər dəfə soruşurlar məndən, deyirlər, ay evim bunun probegini denəm. Avtomobilimizin yürüyüşü 106.076 mildir. Qiymət və əlaqə nömrəsi qeyd edərdiniz. Qiyməti? Qiyməti 16.800. 16.800 manat start qiymətidir. Barter yoxdur, düzdür? Bəli. Var? Yer var da, razılaşma yeri var. Hə, baxır maşına. Yəni müraciət eləyin, baxır maşına. Alıcılarımız üçün əlaqə nömrəsi qeyd edilərdir. 051. 526. 526. 76-79. 76-79. Maşın harada yerləşir, harada baxmaq olar? Zami rayonu Neftçilər. Neftçilər. Nömrə WhatsApp-ı var mı? Var. WhatsApp var. Bu maşın alana şirinlik. Şirinlik. Bəs çəkənlərə vermirlər şirinlik. Çəkənlərə də verirlər, niyə vermirlər? BMW-nin F30 kuzasıdır. Hal-hazırda biz yol polisində bu modeldən görürük. Bu ön agresiv baxışları ilə insanı özünə sevdirir. Yəni o kişi maşını təsiratı verir. Mən bunu xanım sürərsə o qədər də yəni effektiv olmaz, amma ki əsl kişilər üçün yəni agresiv görüntülü bir avtomobildir. Sadəcə olaraq burada məsələ nədir? Yəni bu maşınlar gənc nəsilə xitabən bir maşındır. Çünki arxa oturacaqlarında misal üçün mən boyunda bir insan daxil olduqda düşüb minməkdə biraz çətinlik çəkir. Çünki sanki bir növ quyuya düşürsən. Amma ön hissəsi bunların olduqca rahatdır. İndi mən sizə maşının ön hissəsini göstərirəm. Salon diqqətlə baxırıq. Oturacaqlar səli gəldi. Əsas bu tinlərinə baxırıq. 1.83. İnandırım ki yəni izləyicilər bəlkə çoxsu bilmirlər. Bəzilər bəlkə də bilir. Hər bir maşının ən salonunda ən bahalı hissələr Sizenyalardır. Onu biləsiniz. Xırda var belə şeylərdir, görürsünüz. Yəni kim çıtqadır, bir dənə olmasıdır babraları. Babraları. Zamanla ondan aşınmalar deyək də. Yəni hə də, bugünkü gün özünüz bilirsiniz ki,
insanlar rengini değişir. Kaldı ki hala maşınlar. Ama maşın da oradan. İçinde de otursan o BMW'nin xüsusi kokusu var. Kokusu var. Bəli. İndi bir tane motoru işe salın, motorunu işe. İli nədir maşın? 2013-cü il. Bayağı çektiğimiz F10'la eynidir. Bayağı çektiğimiz. İki motor deyəkin. İki motor. Çok səliqəli. Aparatla fikirləyir. Deməli motor, iki motor. Qeyd elədik. 2013 buraxılış. Yürüş nə qədərdir? 100 min mil. Mil. Motor at gücü nə qədərdir bu maşınlarda? Bunlarda 185 gedir səhv eləmirəmsə. 185 at gücü, amma BMW-də 185-i yəni deyim ki, çox çevikdə, yəni belə vurduğunu da deyir. Çox yaxşı getməyə var. Qiymət, əsas məsələ qiymət. 24.500-ə gəlsi deyir. Yəni izləyicilərə də məsləhət tövsiyə ki, yürün. Bütün saytlarda, bizim saytda, nə bilim, bəzi saytlarda, adını çəkmək istəmir. Girin, baxın, görün qiyməti neçədir. O qiymətə belə bir maşın yoxdur. Satır yoxsa barter deməyə fikri var? Yox, barter yox, satmaq istəyir. Yəni, elə bir şey olmalı ki, barterə geçsin, odur ki, çətin məsələdir. 055, 202, 42, 42. Maşını harada baxmaq olar? Bakıda. Bakışlarında baxmaq olar. Yasamal, Nesmi, Lat ilə mərkəzdə olsun. Yəni, kəlilək patamaz adı çıxırdalama çıxıyor. Salam, sabahınız xeyir olsun. Xoş gəldiniz bazara. Çox sağ olun, sabahınız. Bak, görürsünüz, alıcı qaynayır. Nətərdir? Yaxşı damalan yoxdur. Gəlb yaxmış, baxırlar. Yox, indi gəlib, sizdə elə bazarı. Biz... Yox, bayadan kuruq edir. Siz bismillah eləmədən əlhəmdürlə elədiniz ki, nə oldu bu? Kimə bir... niyyət, kimə qismət də belə deyil. Bax, siz kuruq edirsiniz, yanınızda da bir nəfər oturub. Baxan elə bir ki, maşın satılıb, müştəridir yanında. Ona görə tək kuruq edirsiniz, bəlkə yaxınlaşarlar. Amma iki nəfərlə kuruq edəndə əlbəttə ki, yaxınlaşmayacaq. Mən olsam, deyərəm, yəqin, hə, kimsə behliyir də. Düzdür məzdir? Hə, bax, bu canavarı deyək, türklərin 07-sini neçəyə verirsiniz? Belə 3300-ə deyir, hə? Nömrə ilə verirsiniz, nömrəsiz verirsiniz. Nömrəsiz satılır ki, hal-hazırda. Nömrə, belə deyir, söz var, edir nömrənin maşını var. Nömrənin bahadır deyilmək. Və şeydir ki, bu 606, yəni 666 deyil, 006 deyil, adi 606-dır da. Niyə belə bahadır? Məsəl üçün, nadir kəlimə olar. Yəni, adla eyni gəlir, məsəl üçün. Belə adda oranlar olan, məsəl üçün, seriyanı qoşdur. Məsəl 77 ilə olur ki, nömrələr təlabat azdır 77-yə. Bazar qiymətdə qalxın mənlə. Mən belə sonra araşdırmışam, 1500 lirəyə nömrələrin qiyməti. Maraqlı. Belə baxadır satma olar. Belə amma mənim özümə 800 manat təklif ediblər nömrəyə 2-3 dəfə. 800, 900, 700 satmamışam açıq. Olan deyil. Belə deyil. Yani, maşında nömrəsi də istəyən nömrə ilə bir yerdə bu ayrı qiymətdir. Nömrəsiz satılır maşın. Siz də maşını satın, nömrəni yaxşı qardaşlara hədiyə verin. Ya bir nəfər var söz vermişəm, belə bazara girəndə inşallah həmin adama qismət. İndi 606-nın çoxsu bu ilgi şeytanə gəmdir, istəmir. Adam da var ki, 606-nın fanatıdır da. Bəsən, o psixoloji cəhətdən insanlarından çox şey asılıdır. İnsanlar. Avtomobilin ili neçədir? 2004-dür. İnjektordur, karbüratordur? Yox, bunlar karbüratordur. Karbüratordur, Şahindir. Ha. Çünki Doğan olur, Şahin olur, Şahin Kartal olur. Kartal furqondur, Doğan kondisionerlidir. Bəli. Şahindir. Hı. Şahinlərin pol injektori də var, karbüratordur, amma sırf karbüratordur. İşdə hansındandır şit? Bunlar da Şahin şitdir də, yəni bir var Euro, onlar biraz narahat olur. Şahindir. Alıcılarımız üçün əlaqə nömrəsi deyərdiniz? 070-977-0120. Bir də təkrarlayaq. 070-977-0120. Saat 8-dən 10-a kimi narahat edə bilərlər. Bakıda qalanan Bakı maşınıdır. Maşın Bakıda yerləşir. Özümdə Hövsan şahıyam, yəni problemdir. Eşik olsun Hövsanlılara. Sağ olun. Soğan var mı soğan? Orijinal Hövsan soğanı. Bana ola bilərsiniz. Bugün Şamil bəy hansı marka maşın içərisində əyləşib? Quzu qurdun, yol fordun. Deyir, Sür Ford, Ol, Lord. Türklər deyir bunu.
Sözde əməlli başlı qafiyələr çıxır. Bəli, bəli. Bizim Ford'a qarşı böyük simpatiyamız var. Söyləyirəm, böyle Amerikan komfortu var bu maşında. 3-5 motor var. Bir başka bunun yani görüntüsü var, bu diskleri olsun, ön hissəsi olsun, nömrəsi olsun, konkret Amerikan tərzi bir nömrə bağlama yeri var. Doğrudan da gözəldir. Yani mən də sual versəniz ki, Elvin alıb sürərsən mi? Sürərəm. Bu disklərə görə sürərəm. Bəlkə də bu ön hissəsinə görə sürərəm. Amma doğrudan da Şamil bir də bunun disklərinə baxın. Yani çox gözəl dizaynı var. Doğrudan da qəşəngdir. Bir görməsi təksə 900 olar. Mirvari. Buradan bilmirəm. Bir kameradan görsənir, görsənmə? Belə görsənir. Hə, mirvari ağdır. Mirvari, ağ mirvari. Prado rəngi. Boja, yəni full da, yəni. Bizim insanlarımız crossover deyəndə, off-roader deyəndə ancaq da Toyota Prado, Toyota Prado. Ha, əslində Ford da Chevrolet-dir. Məsələn, onlar bu imi da suvların içində mən deməzdim çox dala qalıb. Dalada da qalmayıbdı. Belə bizdə sadəcə nəsə insanlarımız qorxurlar mı deyim. Yəni bu Forddur da, müəllim, onun nəyindən qorxsunlar? Yox, fikirləşirlər ki, bahadır zapçasları, flar şeyi. Yəni yenə deyirəm, hər şeyin öz qiyməti var. Yəni bəlkə də hansısa detalları baha ola bilər, amma dözümlülük bəzilərindən qat-qat üstün olar. Onu qıraqdan çox qəşəngdir. İzləyicilərimiz, siz də şərhlərə qeyd edin və qıraqdan necə görsənir, ümumiyyətlə bu maşını. Yani insan doğrudan görsənir ki, özü üçün yeri qara setka, yəni şeylər fikir verir məşələ. Arxada. Var mı? Ukraynada var idi mi bu modellərdən qarşı? Çox, çox, çox. Yəni bunlar popülər maşınlardır. Yəni doğrudan da popülər. İçinə baxın, görün, nə boyu olur. Yəni bir ailə üçün... Avtomatik. Yani Amerikan maşınları maksimum istəyirlər, çalışırlar, konfort eləsinlər. Bak, bugün təklif etdiyiniz bu maşın markası, modeli nədir? 2014 rəsmi servis alışdı, Ford S sport paketi. 2014 rəsmi servis. Sport paketli ikinci sahibiyəm, 60.000 km-də məndədir. Hal-hazırda 127.000 yarım harcı km, 128.000 yaxındır. Bu dar zərər dəyişimdə tam heç nə yoxdur. Yəni, istənin yerli yoxlanıla bilər, sadəcə ehtiyac var deyə satmaq istəyirəm. Yanacaq sərfiyyat nə qədərdir şəhərçi bunlarda? 92 ilə sürmüşəm, 3 yarımlı məndədir. Şəhərçi qarışıq 14.5-15, amma düz yolda avtopilot atanda 8.5-9 litrdir. Bax, maşınınız üçün bugün nə qədər qiymət biçdilər gələnlər? Yəni, ən son verə biləcəm qiymət 36.000 manatdır, yəni ən son. 36.000 manat. Bəli, nömrə üstündə satılır, nömrə saxlayacaq. Nömrə çıxarılır. Bəs öz dəyərindən ucuz və ya baha bir maşınla barter var mı fikrinizdə? Xeyxi, yəni pula ehtiyac olduğu üçün satdığıma görə, yəni maşın almalı fikirləşməməli. Sadəcə satmaq niyyətidir. Ancaq niyyət satış məqsədlidir. Bəs ümumiyyətlə, bugün bu bazarda təklif olunan, sırf bu modeldə olan Fordların qiymətləri necədir? Yəni, siz ucuz verirsiniz, baha verirsiniz? Yəni, dediyim kimi, yəni, saf sport paket bu olduğu üçün bundan yoxdur. Belə deyim, limited paketlər var. Onların probekləri, belə deyərdim, çoxlarsa 200.000-ə yaxındır. Qoyurlar 19.000-20.000 dolar arası, yəni maksimum. 17.000-ə qoyanlar da var, amma onlar limited paketdir. O sport paket bir dənədir, onun üçün qiymətlə fərq var, çünki üstündəki detallar da dəyərli olduğu üçün. Yəni çox incəyinə girmək istəmirəm. Bəli. Yəni biri var ki, məsələn, sadə BMW var, MBMW, Mercedes var, AMG var. Bu da bu kuzlan elə bir deyərdim ki, M-idir, AMG-sidir. Alpinidir. Ona görə, bəli, Alpinidir. Ona görə aralarında fərq var. Alıcılarımız üçün əlaqə nömrəsi qeyd edərdiniz. 050-707-08-09. 707-08-09. Maşın harada yerləşir, harada baxma? Binəqədi 7-ci mikrorayondadır. Demək olar ki, Suriyyəndir. Yəni, çox vacib olanda yaxın məsafələri. Həmişə həyatda saxlayıram. Bugünə qulluqları xərc nə tələb eləyir? Heç bir qulluğa ehtiyacı yoxdur. 120-130 mində, indi 127 min yarım, 130 mində sadəcə mühərrikin yağı ilə yağ filtri dəyişiləcək. Nə vaxt, necə, harada qulluq eləmişəm, hamısı da məndə qeydiyyatda var. Problem yoxdur. Yəni. Udar, vuruq, dəyişim, detal heç nə yoxdur. Yəni, harada istəyirsə yoxlana bilər. Bəli, bizdən BMW markalı avtomobil istəyənlər üçün ölkəyə yeni gəlmiş bir BMW-miz var, BMW el arasında F10 deyirlər.
5-ci seriya bir BMW var. Dərhal Şamil bəy öz yerini tutdu. Artıq işlərə başlayıb. Amma Şamil bəy şəkil çəkmir. Bu dəfə zövq alır. Sükan arxasında oturur. Hələ ki zövq alıram. Oradan da yəni çox səliqəlidir. Çox səliqəlidir. Bu F10 deyirlər Şamil bəy. Bu da F10. Özüdür ki bu. Məşhur bu F10. Yaman tərifləyirlər. Yəni varmı tərifləyəcək qədər varmı bu maşın? Oğlu var. Gənə deyirəm də onun vəziyyətinə baxmaq lazımdır. İndi izləyicilər özləri də bilirlər nə etmək lazımdır maşın alanda. VIN kodunu vurmaq. VIN koduna baxmaq lazımdır hər bir şeyinə. Deyirəm bir insan necə yaraşar maşın? Allah sizdən razı olsun. Deyir sizin deyir dodaqlarınız ancaq bal yemək lazımdır. Bəli, bəli, bəli. Doğrudan çox maşın oturursa, amma konkret yəni bu maşın... BMW elədir də, BMW adamı qucaqlayır deyir. Adam dəyişir, danışıq dəyişilir, xarakter dəyişilir. BMW dəyişir də adamı istər istəməz. Amma yaxşı cəhətdən dəyişirsən. Şey demiş ki, genəlliyim. Bəli, bəli. İli nədir müəllim bunun? 2013. 2013-cü il buraxılışdır. İlk öncə soruşuram, maşında boya dəyən yerləri haralardır? Boya, bax bir dənə bunun yüngül varı, burada bir şey olur. Də, yəni xırda bir dəyən yeri. Palavinka qısa belə deyə. Bir belə bilmək. Maşın 2 motordur, 2000 port motordur. 245 at gücüdür. 2013 dediniz də buraxılışı, 2013-dür. Ölkəyə yeni gəlib. İndi maşını işə saldıq, yoxdur. Təkərlərin vəziyyəti dəyişsə yaxşı olar, düzdür mü? Hələ ki, yaxşıdır. Hələ ki, bağlı gedər. Gedər, hələ ki, gedər. Michelindir, bəli. Bəli, start-stopla işə düşdü. Maşın probeq nə qədərdir? 145 mil. 145 mil. Mil. Maşında hal-hazırda probeqi var. Kapotu da dayanamda özü yapıb. Hə, özü sönür. Kapotu zəhmət olmasa qaldırardınız, alıcılarımız görərdi. Gözəl bir maşındır, qiyməti mənim üçün də maraqlıdır şəxsən. Mənim fikrimcə hələ bu modellər bir 5 il ən azı dəbdən düşməyəcək, dəbdə olacaq. Hansı ki yeni çıxanda da yəni bunlar dəbdən düşməmişdir. Motorxanaya baxırıq, təmizdir, səliqəlidir. Motorxana hissəsində şlanqlarda hər hansı bir çat, nöqsan, korroziya, əzik, şnorlarda hər hansı bir nöqsanlar gözümüzə dəymir. Olduqca səliqəli bir motorxanası var maşının. Adamın ürəyi açılır həqiqətən də baxanda. Bugün bazarda var. F10-lar var, amma yaxşısını tapmaq çətindir. Maşın neçəyə təklif edirsiniz? Qiyməti önəmlidir məlum. 23 min dollar deyirəm. İndi alan olsa razılaşarıq. 23 min dollara təklif olunur. Barter var mı fikirdə? Barter yox. Ancaq satırsınız. Yəni nağd formada satılır. Bəs alıcı kreditlə almaq istəyərsə, yəni var mı dost tanış kreditə bunu salmağa? Bu problem deyil, bankdan da götürə bilər, əllə də götürə bilər. Banka da düşür də, yəni bu maşın ili yeni olduğu üçün, həm də BMW olduğu üçün banka düşür. Maşını mən ümumi olaraq yenə göstərim alıcılarımıza. Şamil bəy, bugün saytda neçə dənə F10 olar təqribi sizdə? Çox deyir, mən sayını bilmirsiniz. Dəqiq sayını deyə bilməyəcəm. Bu maşın necə qiyməti, bazar qiymətinə uyğundurmu? Ortalama, hə. Sizdə otomoda saytında qiymətləndirmə də var, zəhmət olmasa ora vurardınız. Baxı, bəli, bəli. Qiyməti təxmini 22 mindir. Bir balaca bazar qiymətindən 1000 dollar belə deyək də bahadır. İndi o əlbəttə ki bazarlaşmaq olacaq. Amma onu deyib ki maşından maşına fərq eləyir. Yəni çox adam dəqiq deyir ki, yoxsa imina bu maşın neçəyədir? Bəli. İmina bu maşın hər bir insan satıcı özü qiymətləndirir. Onun mayası var, onun vəziyyəti var. Yəni bu maşın doğrudan da səliqəli maşındır. Onu dərsinə fikir vermisinizsə, yəni BMW-nin həmişə alanda başa düşmək istəyirsinizsə, yəni bu maşın çox sürlü, səliqəli baxılmayıb. Həmişə kojasına baxmaq lazımdır, onun rezinlərinə baxmaq lazımdır. Yəni belə şey nüanslar var ki, onlara baxmayıb. Bir dəqiqə. Alıcılarımız üçün əlaqə nömrəsi 051. 051. Bəli, 051. 526. 526. 76, 79. Maşın harada yerləşir, harada baxmaq olar? Zamir rayon, neftçilərdə. Neftçilərdə, salonda olur yoxsa şəxsidir? Yox, şəxsi qarajda olur.
garajda olur. Bəli, burada iki ədədir yomuz var. Biri dizeldir, gördüyünüz bu hatchback olan dizeldir. Hər ikisi üzerinde Almanya'nın Euro 4 birkası var, biri benzindir. Bu sedan olan ili nədir? 2008-ci ildir. Mexanikada avtomatdır. Mexanikada, əlbəttə Almanya'dan gəlibsə mexanik olacaq. Üzərində alüminium diskləri var. Baxırıq maşın ümumi olaraq. Maşın rəngi, kök rəngi gedir gördüyünüz kimi. Belə bir rəngi var. Salonun bir dənə təmizliyinə, bir də necə sağlam saxlayıblarsa, doğrudan da maraqlıdır ya, fikir ver. Amma deyir, Almanya'dan gələn maşınlar deyir, burada ximçisk edirlər, deyir, Almanlar biraz pinti olur. Məsələn, məndə Belçikadan gələn idi, içindən daha çıxmayan bir şey qalmadı da. İnsan da bir həftə çinməsə iyi verər də yəqin ki. Bəli, bəli, maşallah, yox. Alveri bir şey bacarırsınız yavaş-yavaş. Maşını da arada bir çimizdirmək lazım. Bəli. Görəm maşın sahibi neçəyə təklif edir avtomobili? Məllim, neçəyə deyirsiniz maşını? Bu maşını. 13.200. 13.200 manata deyirsiniz. İli 2008 dediniz değil mi? 2008'dir bana. 2008, 1.4 benzin. 1.4 benzin. Yürüyüş nə qədərdir hal-hazırda? Yürüyüş 105.000'dir hal-hazırda. Servizdə olub, serviz kitabı var. Aha, təsdiqləyən yani sənədlər var. Servizləri də var, baxa bilərsiniz. Servizdən keçən təsdiq edən serviz kitabı var. Ölüsədə hər hansı bir vuruq olub mu, əzik olub mu? Yoxdur ümumiyyətcə. Ümumiyyətcə bu maşında yani bir balaca bir hissə, yani rəhlənə bir yeri yoxdur. Çox gözəl maşın. Təkərlərin vəziyyəti necədir yani? Çox əla, təzə. Təzədir. Təzə təkərlər. Alıcılarımız üçün əlaqə nömrəsi qeyd edərdiniz. 055 222 222 4272 4272 bu maşın harada yerləşir? Nərmanov metrosunun yanında. Aha, digər bu dizel ona baxırıq. Bunun ili nədir müəllim? Bunun ili 2006. 2006-cı ildir. Yürüyüş nə qədərdir, yəni probeqi? Bunda yürüyüş 178.000-dir. 178.000. Bunu neçə edirsiniz? Bunu 12.200. 12.200 manata, dəyəri dostlar. Öz alıcısına bu maşın təklif olunur. Yaxından göstərim. Belə bir avtomobildir. Adətən bu maşınlarda yəni çox xərc tələb eləmir. Çünki sadədir. Yəni belə bir xərc tələb eləyəcək bir şey də yoxdur. Sadə bir maşındır. Təkərləri yenidir. Bu da Nərmanovda yerləşir, eləmi? Bəli, Nərmanovda yerləşir. Mercedes C-Class arasında Çeşka deyilən model. İli nədir müəllim bunun? 95-18 avtomat lüksanı sayı. 95 radiatorunu buraxır. 1.8 avtomat lük kondisioner. Baxırıq maşın salonuna. Parça salondur. Probeq nə qədərdir? Düzdür, Mercedes-dən yaş soruşmazlar. Bir xanımdan, bir Mercedes-dən. Yaş soruşmazlar, biz soruşuruq da. İzləyicimiz deyir ki, soruş. Nəyə soruşmalıyıq? Bizim çarəmiz nədir? 179.000. Nə qədər? 179.000. 179.000 probeqi var. Avtomat karabqadır. Kondisioneri var mı? Kondisioneri var. Güzgülərin qatlanmasına. Belə var. Oturacaq qızdırıcısı belə var. Hər bir şey var. Yəni, otur, kef elə. Sür, kef elə. Təkərlərin vəziyyəti dəyişsə yaxşı olar. Yəni, bu vəziyyətdə sürmək məsləhətli deyil. Qiymət neçə edirsiniz? Qiymət 8.000-ə deyirəm. 8.000-ə deyirsiniz. Bəli. Maşın harada yerləşir? Maşın Yasamalda. Yasamalda yerləşir. Alıcılarımız üçün əlaqə nömrəsi deyərdiniz? 055, 070, 099. Üçü də eyni nömrədir. 780, 0990. 0990. Kredit şərtləri var mı? Bəli, var. Əlbəttə ki, bütün maşın, məndə maşınların ödənişi var. İlk ödəniş nə qədər olmalıdır? İlk ödənişdə 4.000. 4.000 versələr bu maşına, deyirsiniz, kreditləşdirmə olar. Aylıq təqribi neçə edir? Təqribi düşər, arsa 600 manatdan 15 ay. 15 ay olsa 600 manat. Bəli. 24 ay 400 manat. 24 ay olsa 400 manat da ala bilərsiniz. Ehtiyatlı olaq maşın gəlir. Bəli, Şamil bəy, bu maşında yükləyək otomota azda. Çünki verişə biz maksimum 50 maşın yerləşdirə bilirik. Amma otomota azda 50.000 maşın. Düzdür mü? Odur ki, maşın almaq istədiniz, satmaq istədiniz. Nə edirsiniz? Daxil olursunuz 3W nöqtə. Buyurursunuz bizə o işi. Bəli. O işi çalışırıq.
aşırıdaq. Amma bizim izləyicilər özləri rahatlıqla telefonla çəkib bu qaydada. Çox rahatdır. 2 dəqiqəyə yükləyə bilərlər. 2-cə dəqiqəyə bəs eləyir. Hal-hazırda bir Hyundai Tucson var. iX35-də deyirlər bu modelə. İndi biz maşın sahibindən maşın haqqında informasiyanı alacağıq. Gəl 2011-ci il mühərrik həcmi nədir? 2.4 benzin mühərrikdir. Avtomat karapka, lüku yoxdur, lük sistemi. Panoramadır, üzr istəyirəm, panoramadır. Bəziləri belə nakleyka yapışdırır, ona görə qarışdırdıq. Dəri salondur. Qapılar yığılıb paxlava, multirolu var. Yəni bunlarda bəzilərdə multirol olmur, onu qeyd edeyim. Amma bunda var. Polnufoldun monitoru var, telefonu var, klimat kontrolu var. Oturacaq qızdırıcılar yəqin ki var. Var. Orada da pala qreb. Maşın yürüş nə qədərdir qardaş probeqi? 172 min maşın yürüşdədir. Servizdir yoxsa gəlmədi? Servizdir. Baxırıq maşının kosmetik görünüşünə. Nömrə üzərində yəqin ki verilmir. Yox. Birdən desələr əlavə ödəniş etmək istəsələr, ona nə qədər etməlidirlər ödəniş? Nömrəsiz. Yox, nömrəsiz olacaq. Ancaq nömrəsiz. Heç bir halda nömrə verilmir üzərində. Bunu qeyd edək dəyərli dostlar. Təkərlərin vəziyyəti ortadır. Maşın ümumi olaraq kosmetik bir nöqsan gözümüzə dəymir. Xırda cızıqlar var, o da təbii bir şeydir. Yəni orada ciddi bir nöqsanı yoxdur. Yəni gözlə görülən bir nöqsan gözümüzə dəymir. Neçəyə təklif edirsiniz maşını? 23.000 manata deyirəm. 23.000 manata deyirsiniz. Barter var mı, yoxsa ancaq satırsınız? Barter baxır maşına. Baxır maşına, misal üçün? Hündür maşın olsun. Bundan da hündür deyək də. Bundan da hündür. Misal Land Cruiser kimi, Sorento kimi, daha hündür modellər. Santa Fe, hündür modellər. Aydındır. Alıcılarımız üçün əlaqə nömrəsi qeyd edərdiniz. 055 840 4142. Nömrənin WhatsApp-ı var mı? Var. Adınız necə oldu? Əziz. Əziz bəy, maşına harda baxmaq olar? Alıcılarımız harda baxır? Maşın Yeni Yasamalda. Yeni Yasamalda yerləşir. Bəli, dəyərli izləyicilərimiz, bizdən Hyundai istəyənlər üçün Yeni Yasamalda yerləşən bir Hyundai-mız var. Maşını ümumi olaraq mən sizə çəkdim, göstərdim. Bax, vəziyyəti belədir. Siz də maraqlanın, zəng vurun. Avtomobil sahibi deyir ki, real alıcılara mütləq şəkildə indirim olacaq. Gəl isim maşını tanıya. Buraxılış ili necədir? Deməli, 2020-ci ildir. 2020? Model nə gedir? Model Honda Civic. Civiclər məşhur. Bəli. Sport modeli, sırf özünün sportu. Yəni, mən sporta yazdırmamışam. Görsələrəm, görüntülərdə də. Bəli. İki motordur. Yəni, Azərbaycanda bunu iki motorundan zəqd edir. 90% 1.5 motordur. Orta qılış idri də ortadadır. İki motor dediniz? Bəli, iki motor. 158 at gücü. 158 at gücü. Yürüş nə qədərdir? Yürüyüş 34.000 probeqi var. 34.000 kilometr probeqi. Qiymət? Qiymət, belə deyim də, əgər real olsa 34.000 manat. Yəni valla belə deyim də, F10-a gedib 2013-ün, 2014-ün maşınına bundan da baha 42.000-ə yaxın, 40.000-ə yaxın pul verirlər. Valla ondan geri qalmır. Həm ECVJ, həm mən bunun ustaları ilə də maraqlanmışdım, bunu almamışdım qabaq. Mənə dedilər ki, yağla nakladkasını dəyiş. Rahat harda istəyirsən, yəni qeyb yoxlatdıra bilərsən. Yəni qətiyyən rasxodu yoxdur maşının. Remen qırıldı, motorda klapan əydi söhbəti, yəni belə söhbətləri yoxdur. Barter maraqlıdır mı? Barter. Əgər ürəyim istədiyim maşın olsa, belə çox üstünlüyü verirəm satışa, çünki biraz pul vəsaiti var. Yoxsa mən bunu satmıram. Bir də patpresində çatı var, onu da maraqlanmışam, 200 manatdır. O da olaq məbrərdən çıxar. Alıcılarımız üçün əlaqə nömrəsi? 055 427 44 Əkbər. Əkbər bəy, maşını harada baxmaq olar? Maşın şəhər Bakı şəhərində. Nizami metrosu 28,
Yani bu etraflarda. İli nerede ili? 2012'di, 1-2 motordu. Yanacaq da çox az yandırır. Demək olar ki, 6 litr şəhərin içində, trasada 5 litr, 4 litr yarıma belənsə bir. Yəni maşın da maşallah göz qabağındadır da. Təzə maşına bərabər bir maşındır. Yəni heç bir yerində də problemi yoxdur. Motordur, karobkadır, kadavoydur. Tam cavab desiniz də maşın. Bəli, bəli, bəli. Bagajına baxaq zəhmət olmasa. Maşın da təzə gəlir. Burada sürülmüyor bir yəqin ki. Yox. Qəşəng bir qiymət deyin alıcılarımıza. Nəzəkli bir qiymət. Bilirsiniz necədir? Yəni indi bazara çıxartmaqda 16.000 yəni adından çıxartmışam. Yəni real alan olsa, yalan olmasa, yəni endirim eləyərəm. Yəni maşın da indi sözünüzü biz xarici yaşayırıq. Biz bura gəlmişdik işimizlə bağlı. Yəni o da gedəsi olduq deyə çıxartdıq bazara. Yəni alverçi deyiləm. Qiymət qardaş. 16.000 deyirəm. İndi real qiymət olsa 15.500, 15.400. Yəni kimsə gəlsə mənə konkret desə əlimdə bu pulum var, gücüm buna çatır, yəni razılaşaram. Yəni insafla bir qiymət deyərəm, razılaşaram. Şamil bəy 16.000. Yaxşı qiymət. Normaldır deyirsiniz? Yəni real alana endirim eləyəcəm. İndi belə deyirəm də, indi gəlib kimsə əlində pulla gəlib bu dəqiqə desə kimsə olsun qardaş, mənim bu var, yəni mən bunu satacağam. Yəni çünki bunu mən satmam. Yəni mən xaricə getdiyim üçün yəni bu qiymətə mən deyirəm. Həqiqətə gedib düz. Alıcılarımız üçün əlaqə nömrəsi 070 927 27 Adım İlkindir. İlkin bəy, maşın harda yerləşir, harda baxmaq olar? Maşın mən özüm Azadlıq metrosu tərəfdə yaşayıram. Yəni istəyən olsa Biləcərdə də görüşə bilərəm, Binəqədidə də, Azadlıq metrosunda da, Pasyoka Kirovda. Yəni çox vaxt Pasyoka Kirovda olam. Yəni istənilən adam zəng vursun. Yəni qiymətə görə fikirləşməsin də, yəni bu qiymətə alınmaz. Yəni gəlsin mənə konkret əlində bu qədər pulum var, yəni odur, mən onu razılaşacağam. Əhsən, yəni mən razılaşmaq üçün, yəni mən satmaq üçün sırf bunu. Yəni kimsə də fikirləşər, ay bunun burası bir dənə yerinə kraska hansısa aparsın ustada desin bu detalla, hər detalla 2000 manat pul çıxacaq. Bir dənə xırda bir yer. O dərəcədə. Hə, hər detal desin qardaşım, burada burasına mən 2000 manat pul çıxacağam. Maraqlıdır. Abunəyi, sizin kanalınıza dəstəkləyirsiniz, kimi qardaşlara da böyük hörmətimiz var. Allah köməyiniz olsun. İlkin bəy, bir söz də soruşum. Deyirlər yeni ildən sonra qiymətlər artacaq. Nə gözləyirsiniz? Artar, artmaz. Ya artmağını heç istəmərəm, çünki bugünkü gündə dolanışıq o dərəcədə deyil də, artsın biz ona razılaşaq. İstəyərəm ki, ensin. Yəni artmağına razı deyiləm. Yəni bugünkü gün üçün Azərbaycanda dolanışıq üçün artmaq yox. Nəyinsə qiymətini aşağı salmağa razıyam, yəni qalxmağına yox. Yəni onsuz da millət bugünkü gündə də, yəni tək mən demirəm, hamı deyib, vəziyyət çox zəifdir, çətindir. Bəziləri sevinir, görürəm ki, deyir, qiymət artacaq, əlimizə ucuz gətirib baha satmaq istəyirlər də, yəni. Yəni alverçilər üçün bəlkə nəyisə ardasa, onlar sevindirici an ola bilər, amma sadə millət üçün, yəni alıcılar üçün heç də yəni yaxşı bir əlamət deyil. Yəni istəyirəm düşsün, yəni nə var elə onun onda da qalmağına razıyam. Qalxmağına düşməyinə yox, elə öz stabil yerində qalmağına da razıyam. Azərbaycanda ilk dəfə Otomoto.az. Otomoto.az-da elə indi elan yerləşdir. Hər yeni elanın VIP bölümündə 5 gün tam ödənişsiz dərc olunacaq. Otomoto.az. Bizimlə öz avtomobilini